Timur'u övladlığa götürmək üçün Almanya'dan zəng gəldi. Almanya'da Timur'u övladlığa götürən zəng eləyib. O şəxs kimdi? O gelsin Almanya. Geçsin mi? Geçsin. Ata övladını həmin şəxsə verəcəyimi? Getmək istəyirəm ora. İllər əvvəl anası vəhşicəsinə qətlə yetirildi. Atam anamı öldürüb. Dəhşət. Və uşaq evinə atıldı. Uşaq evinə veriblər, bilməm, dayım verib, kimsə verib. 47 ildən sonra 5 qardaşının axtarışına çıxdı. Məni gördü, qucaqladı. Süreyya qardaşlarına qovuşacaq mı? İmtina eləyib səndən bacı. Bugün saat 16'da Sən Axtarıram'da.